Ermənistanın keçmiş müdafiə naziri David Tonayan 44 günlük müharibə ilə bağlı ölkə parlamentində yaradılan komissiyada dindirilib. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Tonayan söyləyib ki, 2020-ci ildə hərbi əməliyyatların başlanma vaxtını kimsə proqnozlaşdıra bilməyib. Ermənistanın keçmiş müdafiə naziri ölkəsinin 2-ci Qarabağ müharibəsində məğlub olmasının səbəbini də açıqlayıb. Ermənistanın qırıcı təyyarələri və zenit müdafiə vasitələri yox idi. Bu texnikalar baxımından bizim imkanlarımız sıfır idi, deyən sabiq nazir bununla belə qeyd edib ki, 2020-ci il sentyabrın 27-sinədək Ermənistan Silahlı Qüvvələrinin döyüş qabiliyyətinin artırılması üçün bütün lazımi tədbirlər görülmüşdü. Tonayan bir daha vurğulayıb ki, Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Onik Kasparyan müharibənin 4-cü günündə döyüşlərin dayandırılmasını təklif etmişdi. Qeyd edək ki, David Tonayan hazırda həbsdədir. O, 2-ci Qarabağ müharibəsi dövründə Ermənistanın müdafiə naziri olub.